Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Əlbəttə ki, Azərbaycanda hal-hazırda bir nömrəli problem sosial problemlərdir. Xalqımızın böyük bir hissəsi, milyonlarla insan necə yaşamaq haqqında düşünməyə məcbur edilib. Sabaha keçmək, bir ay başa vurmaq, övladların, ahıl valideynlərin problemlərini həll etmək, bugün hər bir ailə başçısının ən çox məşğul olduğu problemdir. Azərbaycanda nəyə görə bir ilin ərzində 40-45% həddində inflyasiya yaranıb? Nəyə görə qiymətlər bu qədər qalxıb? Əvvəlcə bu barədə danışmaq istəyirəm. Əziz həmvətənlər, sizə deyirlər ki, güya bu dünyada gedən qlobal proseslərlə bağlıdır. Güya dünyanın hər yerində qiymətlər bu qədər artıb, ona görə də bizdə də qiymətlər bu qədər artıb. Birinci növbədə bu yalanı təkzib etmək istəyirəm. Baxın, biz əgər ölkəmizə idxal məhsullarını dollarla, ABŞ dolları ilə, avro ilə alıb gətiririksə, həmin o ABŞ dollarının vətəni olan ABŞ-da 2022-ci ildə illik inflyasiya cəmi oldu 7% və onun da əhəmiyyətli hissəsi yanacağın qiymətinin qalxması ilə bağlıdır. Neft məhsullarının, qazın, enerjinin qiyməti ilə bağlıdır. Digər məhsulların qiymətlərində əhəmiyyətli bir yüksəliş yoxdur. Eləcə də Avrozonada, Avropa Birliyində, bizim xeyli dərəcədə idxal məhsullarımızın gətirildiyi həmin o coğrafiyada. Orada da illik inflyasiya ilin sonunda oldu 9%. Onun da çox əhəmiyyətli hissəsi enerji resurslarının qiymətinin qalxması ilə bağlıdır. Xüsusilə Avropa bilirsiniz ki, enerji resurslarını, nefti, qazı İdxal edir və dünya bazarında Rusiyanın yaratdığı bu problemlərə görə xüsusilə də qazın qiymətləri birdən-birə dəfələrlə qalxdı, elə neftin də qiyməti yüksək oldu bütün il ərzində. Bu da Avropa Birliyində inflyasiyanı müəyyən qədər körüklədi. Yəni, digər məhsullara münasibətdə belə bir köklü bir qiymət artımı yoxdur. Bunu sizin nəzərinizə çatdırmaq istəyirəm. Yəni, o məhsullar ki, Avropada, ABŞ-da uzaqbaşı qiyməti 3-4-5% artıb, o məhsulun nəyə görə Azərbaycanda qiyməti 40-45% artmalıdır? Bax, bu barədə biz düşünməliyik. Və bu barədə düşünəndə biz görəcəyik ki, əsas səbəblər Azərbaycan iqtidarının, Əliyev hökumətinin idarə etməsi ilə bağlıdır. Hansı da o səbəblər? İlk növbədə monopoliya ilə bağlıdır. Baxın, ölkədə istehsal da monopoliyadadır, idxal da monopoliyadadır, topdan satış da monopoliyadadır. Qiymətlər nəyin hesabına formalaşır? Həmin bax, bu monopolistlər müəyyənləşdirir qiymətləri. Ölkədə real istehsal yox səviyyəsindədir. Baxın, 2022-ci ildə Azərbaycan 2,2 milyard dollarlıq ərzaq məhsulları idxal edib. Təkcə ərzağa bu qədər biz valyuta xərcləmişik. Nəyə görə? Bəs o 9 iqlim qurşağı hara getdi, bu qədər münbit torpaqlar, Azərbaycanlıların qədim dövrdən bəri kənd təsərrüfatı məhsulları yetişdirmək bacarığı, uzun zaman böyük bir coğrafiyanın demək olar ki, kənd təsərrüfatı məhsulu ilə təchiz etmiş bir ölkə, Sovetlər Birliyini. Necə oldu ki, biz indi əti də, südü də, yağı da, kartofu da, buğdanı da, hər şeyi xaricdən alırıq. Bu sadə məhsullara görə biz 2,2 milyard dollar xaricə pul xərcləyirik ki, kənd təsərrüfatı məhsulları, ərzaq məhsulları Azərbaycana gətirək. Deməli, istehsal yoxdur. O cümlədən, bütün başqa sahələrdə istehsal yoxdur, əziz həmvətənlər. Biz hər şey demək olar ki, istehlak etdiyimiz hər şeyi xaricdən alırıq. Olan qalan istehsal ki var, yerli istehsal. O da ya hakim ailənin birbaşa nəzarətində, ya da oliqarxların nəzarətində. Baxın, qiymətlərin artımı haradan başlayır? Məsələn, ərzaq məhsullarının ölkədə ən böyük istehsalçısı Azərsun. Birinci qiymət artımını elə o başlayır. Siqaret istehsalı yenə də hakim ailənin nəzarətində oradan davam edir deməli qiymət artımı. Və bütün yerdə qalan məhsulların hamısı, onu istehsal edən kimdir? O cümlədən o böyük agro holdinglər, onların hamısı kimdir? Azərbaycandakı hakim ailə və oliqarxların böyük istehsal müəssisələri. Bəs onların satıldığı bu topdan satış ticarət yerləri, böyük bazarlar, topdan satış bazarları və o cümlədən topdan satış marketləri, supermarketlər, onlar kimdədir? Yenə də bir ovuc adamda, özlərində.
Qiymətləri kim müəyyənləşdirir? Onlar müəyyənləşdirir, əziz həmvətənlər. Siz elə bilirsiniz ki, Azərbaycanda real olaraq bazar mövcuddur və tələb təklifə görə qiymət müəyyənləşir. Hətta o ən primitiv bizim gündəlik gördüyümüz məhsulların belə qiymətini, belə deyək, onu birbaşa istehsal edən müəyyənləşdirmir. Sizcə necə olur ki, günün birində yatırsan, durursan ki, ətin qiyməti 13 manatdan 15 manata qalxdı, sonra qalxdı 20 manata. Kim eləyir onu? Qəssab mı eləyir bunu? Xeyr. Həmin o topdan satışı həyata keçirən müəssisələr, həmin o böyük supermarketlər qiymətləri özləri müəyyənləşdirir. Kimin əlindədir bunların hamısı? Hakim ailə və oliqarxların əlindədir. Deməli, istehsalın olmaması, az olması və onun da bir ovuc insanın əlində olması, yəni istehsalçıların monopolist olmağı bir səbəbdir ki, qiymətləri istədiyi kimi, deməli, diktə edirlər, qaldırırlar. İkinci səbəb, həmin o topdan satışla məşğul olanların yenə də o bir ovuc adamın əlində olmağıdır ki, onlar da istədikləri yumurtadan tutaq ki, ətə, südə qədər, yağa qədər hər şeyin qiymətini onlar diktə edirlər. O cümlədən bütün digər məhsulların, mən daha digər məhsulların hamısını bir-bir sadalamaq istəmirəm. Burada tekstil məhsulları da var, başqa məhsullar da var ki, gündəlik bizim istifadə elədiyimiz hamısının qiymətlərini həmin o topdan satışla məşğul olan ticarət müəssisələri müəyyənləşdirirlər, monopolistlər, özləri. Bəs digər məhsullar hansılar ki, ithal məhsullarıdır? O %100 bunların əlindədir. Siz fikir verdiniz yəqin, hətta hakimiyyətə yaxın deputatlar da etiraf elədilər ki, Azərbaycanda dərman məhsulları məsələn Türkiyədən 6-8 dəfə baha satılır. Nəyə görə? O məhsullar bizdə istehsal olunmur. Xaricdə olduğu qiymətindən nəyə görə 6-8 dəfə Azərbaycan xalqına baha satılmalıdır dərman? Deməli ki, o dərman mafiyası bunu eləyir. Həm o ithal mafiyası bunu eləyir. Başqasının axı imkanı yoxdur ki, getsin doğrudan da xaricdən həmin dərmanı gətirsin və burada ucuz qiymətə satsın. Bir ovuc adamın əlindədir monopoliya. Deməli, ithal mafiyası vasitəsilə də qiyməti yüksəkdə saxlayırlar. Deməli, bunu ona görə sizə danışdım ki, əziz həmvətənlər, bu 40-45%-lik inflyasiya birbaşa İlham Əliyev hakimiyyətinin fəaliyyətinin nəticəsidir. Onların daha çox qazanmaq iştahalarının nəticəsidir. Demək olar ki, o pullar ki, artıq xərcləyirsiniz siz o bir ilin ərzində 40-45%, onun mütləq əksəriyyəti bu monopolistlərin, korrupsionerlərin cibinə gedir. Bunun dünya bazarı ilə əlaqəsi 3-5%-dir. Qalanı yerli idarə etmə ilə bağlıdır. İndi ikinci hissəni izah eləmək istəyirəm sizə. Bu 40-45%-lik inflyasiya nə deməkdir və 15% minimum əmək haqqı və minimum pensiyanı artırıb, sonra da millətə buna görə minnət qoymaq nə deməkdir? Deməli, əgər inflyasiya illik 40-45%-dirsə, tutaq ki, lap belə aşağısını götürək, heç bir mübahisə doğurmasın, 40%-dən hesablayaq və sadə hesablama eləyək ki, hamı müəyyənləşdirə bilsin. Ola bilsin ki, bəzi izləyicilərimiz üçün faizləri hesab almamadan müəyyən çətinlik olsun. Həmin o minimum əmək haqqı 300 manat 40% dəyərini itirib, daha baha qiymətə alırsan məhsulları, bu o deməkdir ki, ilin əvvəlində həmin 300 manata aldığın mal və məhsulları indi də ala bilməkdən ötürü sənə lazımdır 420 manat. Deməli, həmin o 300 manatı bugünkü 420 manat əvəz edir. Mən ən aşağı həddlə götürdüm ha. Əslində, məsələn, o normalda 45%-dən götürsəydik, bu olacaqdı 435 manat. Olsun 420 manat. İndi İlham Əliyev bəs nə qədər verdi həmin o minimum əmək haqqı alanlara? 300 manatın üzərinə 45 manat qoydu. 45 manatla 420 manatın arasındakı fərq nə qədər oldu? Deməli, hal-hazırda həmin o fərqi azərbaycanlılar 75 manatı hər bir o ümumi, o minimum əmək haqqını alan insan öz cibindən ödəməli olacaq. Deməli, o insan hansı ki təsəvvür eləyə 300 manata minimum əmək haqqına dolanırdı, həmin insan bugün bir il bundan qabaqçı eyni məhsulu, eyni çörəyi, eyni əti, yağı, yumurtanı və s. məhsulları almaqdan ötürü 300 manat çatırdısa, bugün ona lazımdır 420 manat. Amma verir hökumət ona 345 manat. Və sonra da bir ildə 75 manat kasıbladığına görə bu adama elə minnət qoyur. Mənə şəxsən bu hadisədə ən ağır gələn həmin o prezident sərəncamının
xüsusi olaraq əhalinin sosial vəziyyətinin yaxşılaşdırılması tədbiri kimi təqdim edilməsidir. Bu artıq açıq demək lazımdır ki, həyasızlıqdır. Necə yani insanlar bir ilin ərzində 40-45% kasıblayırlar. İnsanlar bilmirlər ki, necə dolansınlar. Və sən insanların bir ildə düçar olduğu həmin o maddi məhrumiyyətin cəmi 1/3-ünü ona qaytarırsan. 1/3-ü qalır onun öz üzərində. Və sonra da minnət qoyursan ki, indi sizin deməli sosial vəziyyətinizi yaxşılaşdırdıq. Amma əziz həmvətənlər, hələ bu da hamısı deyil. Çünki o minimum əmək haqqı alan və minimum pensiyanı alan bir neçə 100 min adamdır. Lap olsun 1 milyon. Digər adam var. Digər adamlar ümumiyyətlə dövlətdən heç nə əldə eləmir. Başa düşürsünüz, heç nə əldə eləmir. Bax, ölkədə 800 min nəfər və önlə, öz-özünü məşğul edən insanlar var. Bir səhər dolanırlar da, daimi sabit gəlirləri yoxdur. İndi onlara əlavə problem yaratdılar. Çünki götürüblər onların sosial müdafiə fonduna, ödənişlərini bağlayıblar minimum əmək haqqına. Yəni, hətta o minimum əmək haqqındakı artış var, onu da ürəkləri gəlmir ki, dövlət büdcəsinin hesabına etsinlər. Onu da o vəünlə işləyənlərdən tutacaqlar. Çünki onlar minimum əmək haqqının 25% qədər sosial müdafiə fonduna pul köçürməlidirlər. Yəni, 300 manat olanda minimum əmək haqqı 75 manat köçürürdülər. İndi oldu 345 manat, təqribən 86 manat deməli ödəyəcəklər sosial müdafiə fonduna. Yəni, hər biri 11 manat artıq. Və təqribən elə bununla o minimum əmək haqqının artımını yenə xalqdan çıxardacaqlar. Amma hansı ki, o adamlar çox çətin yaşayırlar. Bəs daimi işi olmayan digər milyonlarla insan, axı biz danışmışıq bu barədə, 5,3 milyon əmək qabiliyyətli əhali var, onun 1,6 milyonunun daimi işi var. Nə qədər qaldı? 3,7 milyon. Onu da lap 800 mində bu vəünlə işləyənləri də hesab edək ki, onun da nəsə ara bir heç olmasa qazancı olur. Bəs yerdə qaldı 2,9 milyon insan daimi işi olmayan. Onlar bu bahalaşma şəraitində necə yaşayacaqlar? Nəyə görə İlham Əliyev hakimiyyətini qətiyyən narahat eləmir bu insanların taliyi? Deməli, işsizlər qeydə alınmır, işsizlik müavinəti ilə təmin olunmur, yeni iş yerləri yaradılmır, uşaq pulu verilmir, pensiya verilmir, pensiya yaşına çatan insanların 40%-ində pensiya verməkdən imtina edirlər. Görün, hansı dələduzluqlardan istifadə olunur ki, millətə pul verilməsin. Və bütün bunların hamısı hansı şəraitdə baş verir? O şəraitdə ki, ölkə oturduğu yerdə heç nə eləmədən, sadəcə xaricilərin çıxartdığı, satdığı, neftin, qazın qiyməti qalxdığına görə bir ilin ərzində əlini də tərpətmədən bu hökumət 20 milyard manat pul gəlib ölkəyə. 20 milyard manat. Nə eləmək olmaz bu pulla? Amma o puldan bu millətə pay düşmür. Dövlət büdcəsinin gəlirləri o qədər artıb ki, oturduqları yerdə gəlib 3 milyard manat ilin axırında profisit yarandı. Onu xərcləmədilər. Ürəklər gəlmədi o pulu xərcləməyə. Xalqa vermədilər o pulu. Baxın, bu qədər sizin probleminiz var. Maaşları artırmaq olardı, artırmadılar. Müavinətləri artırmaq olardı, artırmadılar. Pensiyaları ciddi şəkildə artırmaq olardı. Yenə də siyasi, iqtisadi dələduzluqla statistikanı saxtalaşdırdılar və inflyasiyanı haradasa 14,10 neçə faiz elan eləyib, 15-dən də aşağı. İndi pensiyanı da ona uyğun güvə indeksləşdirəcəklər. Real olaraq 40-45% inflyasiyanı gizlətdilər. Yəni, tutaq ki, indi bu pensiyonlara heç olmasa bir 15% həddində nəsə veriləcək. Bəs o milyonlarla digər işləməyənlər üçün, həmin o uşaqlar üçün, işsizlər üçün heç bir hökumət tədbir görmür. O cümlədən işləyənlərin maaşı üçün də heç bir ciddi tədbir görülmür. Ona görə də, əziz həmvətənlər, bilmək lazımdır ki, hal-hazırda rastlaşdığımız, həmin bu inflyasiya nəticəsində yaşadığımız bu bahalaşma, bu məhrumiyyətlər qətiyyən obyektiv səbəblərlə bağlı deyil. Birbaşa hökumətin yaratmazlığı və azgözlüyü ilə bağlıdır.